Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin mərkəzində icra hakimiyyətinə yaxın sasıya çıxmış yeni bir iki otaqlı həyət evi təqdim edirik. Yeni təmirdən çıxmış kupçalı həyət evidir. Suyu, qazı, işığı, kanalizasiyası var. Gördüyünüz belə bir həyəti var. Çox gözəl bir yerdə yerləşir. Qiyməti də çox münasib, çox gözəl bir qiymətə satışa çıxıb. Deməli, evə daxil oluruq. Girəcəkdə mətbəx, dəhliz, kombi xəttləri çəkilib, su, qaz, işıq, kanalizasiya var. Burada isə girəcəyin sağ tərəfində belə bir otaqdır. Döşəmə laminat. Burada isə belə bir yataq otağımız var. Hər tərəfdir. Çəkib sizə göstərəcəm. Təmirli mənzildir. Hazır bir yaşa təmirli mənzildir. Qiyməti 32 min manatdır. Nəqdi satışdır. Nisiyə kredit yolu ilə satılmır. Burada isə geniş bir sanitar qovşağımız. Hamam tuvalet bir yerdədir. Yerləşmə yeri Xırdalan şəhərinin tam mərkəzində icra hakimiyyətinə yaxın bir yerdə yerləşir. Plastik pəncərələr, dəmir rişotkalar hamısı hazır vurulub, kombi xətti çəkilib, qoşadaşdan tikilib və girişdə belə bir mətbəx dəhliz bir yerdə yığılıb. Qiyməti 32 min manat, nağdı satışdır. Ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat alabilirsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.